Kanala abone olmağı və bildirişlər açmağı unutma. Ya bu nə mənə, bu nə də oyunu nə günə çevirir, multik deyə oyundayı. Давай, все, сажи, блядь, winner, winner, chicken dinner, бля. 5 дега сонра. Бля, на 5 дега, все, бля. 10 saniye, 10 saniye, help. Al, gitti, girdi eve, dalba yok. Gel, buradan. Başlayan kimi 6 expertiyel, of. Başlayan kimi en lazımlı, en lazımsız şey, bla. Al, traktoru sürmeye lar. Burdan maşın yoxdur axmağım. Sparda skarımı tulladım, istəyən qona bilər. Ala denən də tullamadı. Denən bax qana skar var. Bax işarə atdım xəritəyə, bax skar görsənir. Məndə də var burda. Ala mən də benzin, niyə benzin bakı götürdüm? Dalba, dalbayab silah atır, gülləsi silah atır. Aya, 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 bu məntiqlə. Mən deyim bəs, dedim burada ki, skarımı atdım. A, bu niyə rozu traktordur? Nə babat traktordur? Brad, bu təkərarı olmasa belə sürəcəm bunu mən. Aya, var da nə maşın? Mən prinsipdən bunu sürəcəm. Hamısı patladardı mi? Gözdə gəl lən məndə, saxla. Hala düşəcəyik, çox getməyəcəyik. Demişdim mi, çox getməyəcəyik? Bəlkə gülləsi tadı var. Aha, gülləsi yəqin. Ay, bomb patlatma, bomb patlatma! Sənin qəzəlinə! Aa, şey... Asqırım sənin mənim. M16 var. Hala, maşın öz-özünə gedirək, bilək, bizi qoy. Yox da, camat elə bilsin ki, ciddi adamlarıq da ya. Cırıq təkərlə sürürük maşını. Yəni, cırıq təkər saxlamır bizi zaten. Ala, ala, düşdüm. Ah, biri getdi. Aha, oy blə, bir də mağa qoydu. Aya, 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 mousepada əlim ilişdi, mouse-ı fırlayamadım vaxtında. Uşaqlar, bir o suraqlıq qanım var. Yəni, iyilətsələr ölürəm də, yəni o dərəcə. Millət, millət, qıldayam, hə, qaldıra, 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 öldüm, hə, hə, gədə, hə, qıl, tətə, qıl. Ha, öldürdüm. 13-cü yiyib. Allah, zıvanyam qalxdı, ya. Zıvanyam qaldırmaq üçün. Tətəni öldürmək lazımmış. Aa, oyun deyilə, taqa reklama baxmağa girmişəm belə bir. Proqram atmışam reklama baxmağa. Ay, belə, bu nə deyə? Bu nə həşəratlardır, sən canı? Kəpənə yoxşuyur. Allah, şey... Amazon toyuqlarına oxşayıram, bu nədir? Amazon toyuğu nə idi? Çürt da bizə maraqlı yerə. Qırğına? Yox, qırğın yox, maraqlı yerə. Qırğın olsun, amma olmasın da, çürt-çürt qırğın olsun. Allah deyən, sən bizə ara çürtdün, bura nədir? School. Yataxana oxşayır. Allah 9mm nədir? Oy, 8x. Aa, bu uşaq. 8x. Tarilkalı silah. Tarilkalı silah hanı, tarilkalı silah verir. Tarilkalı silah nədə? Allah, düşdüm, düşdüm. Oğraş, oğraş. Aa, çox güclü hərəkət elədin, ha. Oğraş, bülə, Amazon toyuğunu öldürdüm. Al, bir dənə istə. Fuck you. Heçlər. Dostlar, bugünkü oyunumuzda məqsəd erməni girib oyuna. Tətənin puanı şans almaq. İndi Loki'nin də puanı çöcək biraz. O, niyə attın? Erməni idi o. Erməni də olu, xiyar. Dostu muydu Mərdan, Allahın boyu. Hala erməni bayrağından da axı. Hala erməni bayrağı... Erməni barmağı yox, bayrağı. Erməni barmağı götün olsun səndən, uy bilə, erməni barmağı yox. Yox, sən erməni girib attı. Niyə lisə belə, niyə? Ala, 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 sadı 3 dənə toyoq verim şey əvəzidə, yəni kompensasiya kimi. Yaşasın. Bugünkü videoda PUBG-da nasıl puan aşağı salıyorlar, göstəriyoruz. Bu videoda yalnız türkçə konuşacağız. Çünki türk arkadaşlarımız üçün video çəkiyoruz. Mənim Deniz Yonu koftam var deyə, bilsəydim 10 giyinərdim.
Seriozlu sefete niye seriozlu kopta geyinin oğlan. Tete silah. Ay tapan lan bırak lan silah. Ay bir adam var burada koymayın adam var. Allah beni koydu. Ay beni gördü. Ay bile. Ay. Allah beni lüt kişiler öldürdü taptı. Gördüğünüz gibi arkadaşlar budur. Puan aşağı salınıyor. O arada birine neter koydum he. Aa burada kazan kazan deli karşıoktu. Bu karşıoklar mı ne verir? Taftım. Daha saksı şey karşıok değil ola. Ala bana burada karşıok verir o ne içindir? Ay bile bu ne de? Qassab paltar verdin ha. Lan. Ala mənə qassab paltar verdi. Sən öl gözdə. A. Qassab paltar. Sən nə? Şala mən klana alın. Klanınızın səviyyəsini aşağı salım da. Ha belə şey də var ya. Görürəm. İndi bu şu. Ala deyən ya, burada bir dənə klandan dəvət gəlib mənə. Başçısının adı Zeseptemdir. İkonu da Auye. Mimi ati buri tiri baki nakila paleviti mukimi kaki akila. Oo. Ne kaç yok sana? Epram. Uf. Ala 80 60. Çok. Oh, koylar ha, böyrem getti. Ay bile. Ha böyren iyiyim seni. Allah kran suyu böyremi böyle dağıtmamıştı bunlar vurduğu kimi. Geldi. Tete 15 nefer. Tamam öldürme sen kişi de. 15 nefer. Ay vatan yoktu. Blu. Tulsun Maradona sana. Maradona. Maraku ya Maradona. Ne kadar vurabilirim onlara. McDonald's. Der. Komandanızda dinlə pasonla. Der komandanızda kimsə emulator işlədir. Yaxşı. Yaxşı. Desən öl. Uyu. Ola. Ay gədə, gəl bura gədə. Bot öldürdüm. Kimsə onu ah! Ah! Ay bileyim özüm bot oldum. Ala. 325'də millet, 330'da, 330'da. Gördüm. Ay gədə, niyə öldürsən mənə, ay gədə. Ala, mən Silver'a çatdım. Sən nətər qalmışsan, niyə? Sən öz Silver'a çatmışam. Ay Allah. Adam sevdi. Buna bak diyen. Aa sen bla. Allah p*** tarı giyinip gelmişsen deli oldum. Bla. Of ne kadar şey bu. Aa ne kadar ne güzel oldum ha. Ne güzel şey oldum ha. Ben neymişim ya. Ben bir periyim. Geldim seni ölümden xilas eləməyə. Şey. Oy bla kar çıxdı. Oy bla kar çıxdı. Bu da gədən bir götündən qoydum bir dənə də bir dənə də uf bir dənə də ay bir o tozran da mən alan nə oldu bir dənə botum vuranmadı uf oy Oy. Killer. Oo botların qənimi botların maması pəri sevdim. Yani indi mən pəriyəm, mən kırşadan düşsəm ölərəm. Uçarsan, əmin ol. Uçacağam. Dəqiq. Qanatlarım gəl tut da bir dənə, gəl altımda dur, gəl altımda dur. Ay bilə, yıldırım çaxdı. Allah, yıldırım çaxdı. Korktun mu? Davay, tullan. Ay bilə, sürüşdüm. Hop. Axş. Gəldi. Bok qoydu rankın içində getdi. Kankırı. Brat sabah bu vaxtı bir de gelersiniz bir de pox koyarıq rankınıza.